Ermənistan mətbuatının cəfəng iddiasına görə, güya Azərbaycan Silahlı Qüvvələri Ermənistan ərazisində xidmət aparan Rusiya hərbiçilərinin Niva markalı xidməti maşınını atəşə tutub. Bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyi məlumat yayıb. Bu cür məlumatı yaymaqla Ermənistan tərəfi Azərbaycan-Ermənistan dövlət sərhəddində törətdiyi geniş miqyaslı təxribatlara, beynəlxalq don geyindirməyə və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını öz çirkin əməllərinə alət etmək məqsədi güdür. Daha bildiririk ki, Azərbaycan ordusu geniş miqyaslı təxribatların qarşısını almaq məqsədi ilə yalnız Ermənistan silahlı qüvvələrinin legitim hərbi hədəflərinə qarşı cavab tədbirləri görür deyə məlumatda qeyd edilib.